Müəlliflə tanışlıq, Əli Vəliyev. Əli Vəliyevdə heç kəsdə olmayan bir cəsarət vardı. İclasların birində Səməd Vurğun Bağırovun tənqidinə tuş gəlir. Kimsə səsini çıxara bilmir. Əli Vəliyev isə dostunun dayağı olur və deyir ki, Səməd Vurğun böyük şairdir. Bağırov bircə kəlmə, bıl, rus dilində yəni yaxşı şair olub, deyir. Əli Vəliyev isə daha da cəsarətlə bildirir. Bıl da, yes də, yəni yaxşı şair olub, bugün də yaxşı şairdir. Amma Bağırovun qəzəbini gözləyir. Ancaq Bağırov gülümsəyir və Səməd Vurğun Əli Vəliyevin sayəsində repressiyadan qurtulur. Xalq yazıçısı İlyas Əfəndiyev xatirələrində yazır ki, Əli Vəliyev Kommunist qəzetinin baş redaktoru olan zaman redaksiyada İlyas Əfəndiyevə xüsusi bir otaq ayırıb və işləməsi üçün şərait yaradır. Bir gün yenicə yazdığı hekayəsini oxumaq üçün həmin vaxt xəstə olduğundan işə çıxmayan Əli Vəliyevin evinə yollanan İlyas Əfəndiyevi Qumru xanım qarşılayır. Əli Vəliyevin yatdığı otağa aparmaq istəyəndə, Qumru, sən də gəl, qulaq as, sözlərini eşidib ayaq saxlayır. İlyas Əfəndiyev yazdığını oxuyub qurtaran kimi, Qumru xanım yaxşıdır, deyir. İlyas Əfəndiyev ustadın da fikrini soruşur. Əli Vəliyev zarafatla, İlyas, bizim evdə bir söz olur, onu da Qumru xanım söylədi, deyir.